Donald Trump bəyan edir ki, Amerikanın siyasəti digər ölkələrin daxil işlərinə müdaxilə etməməkdir. Bu sözlərə əməl edərək aqressiyadan dialoqa keçməyin vaxtı çatıb. Karakas və yaxud Vaşinqtonda heç bir fərq yoxdur. Vaxt və yer mən orada olacağam deyə Maduro yazıb. Qeyd edək ki, bundan əvvəl Amerikanın dövlət katibi Rex Tillerson Venezuela qarşı neft embargosunun tətbiqi ehtimalının nəzərdə keçirildiyini söyləyib.